Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu aç, çünki ən son xəbərləri izləyə biləsiniz. Xəbəri keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Yaxın vaxtlarda Dağlıq Qarabağın statusunun müzakirələri gözlənilir. Əgər Azərbaycan statusu müəyyənləşdirmək üçün danışıqlara razı olmasa, onda Ermənistan Qarabağın tanınması prosesinə başlaya bilər. Oxu24.com xəbər verir ki, bu fikirləri Ermənistanın Xarici İşlər Naziri Ara Ayvazyan Fransanın Le Monde qəzetinə verdiyi müsahibəsində səsləndirib. Nazir daha sonra deyib, çoxları indi hərbi gücün tətbiqi ilə Artsaxın statusu məsələsinin gündəmdən çıxdığını düşünərək səhv edirlər. Minsk qrupunun həmsədrləri Qarabağın statusu məsələsinin danışıqların gündəliyində qaldığını təsdiqlədilər. Azərbaycan bu mövzuda razılaşmasa, Ermənistan Artsax Respublikasının tanınması prosesini nəzərdən keçirəcək. Türkiyə Müdafiə Naziri Hulusi Akar Rusiyadan alınan S-400 hava hücumundan müdafiə sistemlərinin istifadə səlahiyyətinin kim tərəfində olduğunu açıqlayıb. Oxu24.com xəbər verir ki, Nazir Türkiyədə sistemli idarə edə biləcək mütəxəssislərin olduğunu bildirib. Təlim-tədris prosesində mütəxəssislərimiz iştirak etdilər. Təlimlər istifadə etmək öyrənmə səviyyəsində aparıldı. Özümüz istifadə edəcəyik. İstifadə etmək hüququ, istifadə məlumatı bizim personalımızda olacaq. İdarə etmə bizim nəzarətimizdə olacaq. Akar qeyd edib. Azərbaycan tərəfi onlarda 62 erməni əsirinin olduğunu təsdiqləyib. Axaras xəbər verir ki, bunu Ermənistan parlamentinin deputatı Nazeliya Baqdasaryan deyib. İndicə deputat Sofiya Ovsepyanla Rusiya sülhməramlarının komandanı Rüstəm Muradovun görüşü başa çatdı. General bildirib ki, rəsmi Bakı 62 erməninin əsir götürüldüyü faktını təsdiq edib. Baqdasaryan bildirib. Dağlıq Qarabağda atəşkəsə nəzarət üzrə birgə Rusiya-Türkiyə mərkəzinin ən qısa zamanda Ağdamda fəaliyyətə başlaması üçün əməkdaşlığımız Azərbaycan və Rusiya Federasiyasının koordinasiyasında davam etməkdədir. Oxu24.com-un xəbərinə görə bu fikirləri Türkiyə Müdafiə Nazirliyinin həftəlik yayımlanan mətbuat bültenində bildirilib. Qeyd olunub ki, Ermənistan işğalından azad edilən Azərbaycan ərazilərinin təhlükəsizliyinin təmini üçün Türkiyə silahlı qüvvələrinin dəstəyi davam edir. Azərbaycan ordusuna dəstək məqsədi ilə 135 personaldan ibarət 2 xüsusi mina təmizləmə qrupu mina axtarışı və zərərsizləşdirilməsində iştirak edir. Digər partlayıcıların kəşfiyyatı və məhv edilməsi üçün hər birində 4 nəfər olmaqla 12 komanda və 64 personal isə təlim-tədrisə dəstək verməkdədir. Türkiyə olaraq iki dövlət bir millət anlayışı ilə bugünə qədər kədərini kədərimiz, sevincini sevincimiz bildiyimiz can qardaşlarımızın yanında olmağa davam edəcəyik, deyə açıqlamada bildirilib. Qeyd edək ki, noyabrın 10-da Azərbaycan Rusiya və Ermənistan arasında qəbul edilən atəşkəs razılaşmasından sonra noyabrın 11-də Türkiyə və Rusiya Müdafiə Nazirlərinin imzaladıqları memorandum çərçivəsində Dağlıq Qarabağda atəşkəsə nəzarət üzrə hər iki ölkənin birgə mərkəz yaratması qərarı verilib. Ermənistanda ərzaq məhsullarının qiyməti xeyli artıb, ən sayda malların çoxu indi bahadır. Redaktor az bildirir ki, qiymətlərin artması haqda əhalin acınacaqlı vəziyyəti barədə 1024 telekanalda süjet göstərilib. Mağazalarda ajitaj yoxdur, əhali yalnız vacib məhsulları alır. Məhsulları diqqətlə seçir, qiymətləri uzun müddət müqayisə edir. Noyabr ayında günəbaxan yağı, yumurta, şəkər, un, makaron və çörə qiymətləri artmağa başlayıb. Mən ailəmizdə tək işləyirəm. Ərim artıq təqaüdçüdür. Minimum əmək haqqı ilə dolanırıq. Qiymət artımı bizim balaca büdcəmizə təsir göstərməyə bilməz. Alıcı Emma Gevorkyan deyir. Mən gənc bir anayam. Ümumiyyətlə ərim və qaynanam ailə üçün alış-verişlə məşğul olur. Amma bugün özüm gəldim və nəzərə çarpan bir fərq görürəm. Məsələn, süd məhsulları bahalaşdı. Başqa bir alıcı Anna Şahinyan deyir. Səbəblərdən biri kimi telekanal Ermənistan valyutasının məzənnəsindəki dəyişikliyi göstərir. İndi 1 dollar təqribən 500
320 drama başa gəlir. Bu sentyabr ayının əvvəlinə nisbətən demək olar ki 35 dram bahadır. Ölkənin Mərkəzi Bankı isə heç bir proqnoz vermir. Əslində heç kim məzənin nə olacağını bilmir. Amma bu anda fundamental real sektordan gələn hər hansı bir risk görünmür. Ancaq eyni zamanda hər günün məzənəsinin ölkədə mövcud olan bütün riskləri ehtiva etdiyini bildirmək lazımdır. Ermənistan Mərkəzi Bankının sədri Martin Galstan deyir. İqtisadçılar izah edirlər ki, bahalaşmanın səbəbi təkcə milli valyutanın çökməsi deyil, ölkədəki məhsulların əksəriyyəti xaricdən gətirilir. Məsələn, taxıl. Bunun üçün beynəlxalq qiymət keçən il nisbətən təxminən 34% artıb. İqtisadi rəqabətin qorunması üzrə Dövlət Komitəsi təxminən 13 məhsul qrupuna nəzarət edir. Bununla birlikdə nəticələr yalnız dramın dərəcəsi müəyyən bir səviyyədə müəyyənləşəndən sonra açıqlanmağa hazır olacaq. Mingəçevir şəhər polis şöbəsinin əməkdaşları üzərində qanunsuz olaraq odlu silah sursat gəzdirən və narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərə qarşı bir neçə uğurlu əməliyyat tədbiri həyata keçiriblər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəkil regional qrupundan OX24.com-a verilən məlumata görə daxil olmuş əməliyyat məlumatı əsasında keçirilmiş tədbirlər nəticəsində Mingəçevir şəhər sakini Orxan Verdiyev polislər tərəfindən saxlanılıb. Şəxsi axtarış zamanı onun üzərində Nagam markalı tapanca, həmin silaha məxsus 6 ədəd patron və narkotik vasitə olan qurudulmuş marihuana aşkar edilərə götürülüb. Polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən digər əməliyyat tədbiri nəticəsində isə şəhər sakini əvvəllər məhkum olunmuş Zakir Qarayev saxlanılıb. Onu Mingəçevir şəhəri Şəfa Bağ massivində yerləşən yaşadığı evə baxış keçirilən zaman oradan lüləsi və qundağı kəsilmiş tüfəng aşkar olunaraq götürülüb. Faktlarla bağlı Mingəçevir şəhər polis şöbəsində cinayət işi başlanılıb. Əməliyyat istintaq tədbiri devam ettirilir. Ermənistan mediası Azərbaycan Silahlı Qüvvələrinin 44 günlük müzəffər savaş zamanı dəqiq atəşlə darmadağın etdiyi erməni ordusunun Qarabağdakı əsas silah-sursat ambarının görüntülərini yayıb. Bildirilir ki, partlayış zamanı ambarda xidmət edən 3 işğalçı hərbiçi də məhv olub. Silah-sursat ambarının yerləşdiyi məkan barədə heç bir məlumat verilmir. Çox güman ki, bu Xankəndi yaxınlığındakı ambarlardan biridir. Azərbaycanda koronavirusa 2961 yeni yoluxma faktı qeyd alınıb. 4317 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan yeni səbahaza verilən məlumata görə 35 nəfər COVID-19-dan vəfat edib. Aktiv xəstə sayı 60099 nəfərə çatıb. Ölkədə son sutka ərzində 14515 hazırki dövrədək isə 20.063.754 test aparılıb. Ümumi öyrənlərin sayı 2210 nəfərdir. Ümumi yoluxanların sayı 202.088 nəfər, ümumi sağalanların sayı 139.779 nəfərdir.